Salam mənim biricik dəyərli doktorum. İlk öncə onu deyim ki, sizi çox amma çox sevirəm. Yaxşı ki varsınız. Adım Aysundur. Sizinlə son bir il olar tanış olmuşuq. Sizə ağrılar, menstruasiya pozğunluğu, yəni hormonal pozğunluqla müraciət eləmişdim və artıq bir il idi evli idim, övladım da olmurdu. Rayonda çox müalicə aldım, amma heç bir təsirini görmədim. Sizinlə müalicəmiz heç 2 ay olmadı. Hamilə qaldım, qızım dünyaya gəldi. Hər şey çox yaxşıdır sayənizdə. Çətin hamiləliyim keçdi. Amma siz o çətinlikləri o qədər səbirlə, təmkinlə qarşıladınız ki, o çətinliklər mənə heç hiss etdirmədi. Çox təşəkkür edirəm sizə hər şeyə görə. Sizinlə çıxdığımız yol çox gözəl keçdi. Əməliyyatımız çox uğurlu keçdi. Təşəkkür eləyirəm sizə hər şeyə görə. Yaxşı ki varsınız. Sizin haqqınızda nəsə pis bir söz demək məncə bunu heç kim deməz. Çox təşəkkür eləyirəm sizə hər şeyə görə. Yaxşı ki varsınız. Səsiniz hər zaman ucalardan gəlsin. Siz hər şeyin ən gözəlinə layiqsiniz.